Salyan rayonu Vüqar İsayev adına 6 sayılı uşaq baxçasında yeni il şənliyi keçirilib. Yeni il şənliyi giriş sözü ilə açan baxçanın müdirəsi Mailə Hacıyeva balaca fidanlara yeni il və dünya Azərbaycanlılarının həmrəli günü münasibəti ilə təbrik edib və dərslərində uğurlar arzu edib. Şənliyə daha da maraq qatan Şaxta baba və qarqız balaca fidanlarla rəqs edib, mahnılar söylədilər. Şənliyə dəvət olunan qonaqlar da öz arzularını bildirib, uşaqlarla rəqs etdilər. Balaca fidanların şeir və mahnıları gələn qonaqların da ürəyincə oldu. Vüqar İsayev adına 6 saylı uşaq baxçasında balaca fidanların təlim tərbiyəsi üçün lazımi şərait yaradılıb və peşəkar müəllim heyəti məşğul olur. Qışan bayan düzəldi, vətənimə yeni il safa gəldi, xoş gəldi. Dağda baba gəmişdə, qışın oğlan çağında, görəsən hara getdi, yenə öz ulağında, gedir cidana bircə. Hədiyə gətirməyə, saqqal asası al, əlimdə zor baca var, gəl qoza biş baba, Şaxta baba, qış baba. Elvin Qudratov, Səmil Şahlaroğlu, Dünya TV.